Salam uşaqlar, hörmətli valideynlər, riyaziyyat dərsidir və mən Sevda müəlliməyim. Uşaqlar, keçən dərs biz mötərizə daxilində olan ədədlərin ardıcılığı ilə tanış olduq və siz evdə əminəm ki, belə misallar həll elədiniz və artıq burada heç bir çətinliyə də rast olmayacaqsınız. İndi isə bugünləri biz qalıqlı bölmə haqqında söhbət edək. Nədir qalıqlı bölmə? İndi siz öz ekranlarınızda budaqlı bölməni görürsünüz və siz gördüyünüz kimi burada 2 ədəd alınıb, biri natamam qismət adlanır, o birisi isə qalıq adlanır. Gəlin görək, nədir bu natamam qismət, nədir bu qalıq, necə? Biz belə misallarla rastlaşacaq, bunları necə həll etməliyik? Misalı keçməkdən əvvəl mən sizə belə bir slayt göstərmək istəyirəm. Məsəl üçün, verilibdir gördüyünüz kimi qarpız və bu qarpızı bölən bıçaqdır və qisməti biz bir dilim qarpızı görürük. Qarpızı yedikdən sonra qalıq da qalır, elə deyilmi? Bu cür təsəvvür etməkdə sizə daha rahat olsun deyən mən sizə bu cür slayt hazırlamışam. Amma əslində belə misalları, belə riyazi ifadələri necə həll etməliyik? Gəlin, ardıcılıqla biz bunlara diqqət yetirək. Nə görürsünüz öz ekranlarınızda? Verilən qız düşünür. 13 şarı var bu qızın. Görəsən, bu verilən 13 şarı 4 yerə necə bölmək olar? Olar bölmək, yoxsa yox. Nə fikirləşir qız? Qız fikirləşir ki, məncə bölmək olmaz bunları 4 yerə. Amma əslində biz belə misalları da mütləq bölməliyik və biz buna deyirik qalıqlı bölmə. Biz ən birinci növbədə 14-ə bölünən o hansı ədədi, riyaziyyat, yadımıza salaq cədvəlimizi, biz ki, vurma cədvəlini əzbər bilirik. Hansı ədəd 4-ə qalıqsız bölünür? 13-ə yaxın olan. Əlbəttə 12. 12-ni biz 4-ə bölsək, tam 3-ü ala bilirik. Deməli, 13-ü 4-ə böldüyümüz halda dediyimiz 3 alınır və qalıq isə 13-dən 12-ni çıxanda 1 qalır. Bu cür alınan ifadələr qalıqlı bölmə ifadəsi adlanır. Biz 2 ədəd alırıq və bu 2 ədədin mütləq biri natamam qismət, o birisi isə qalıq olur. Daha aydın başa düşək deyənə, gəlin biz burada yeni slaytda verilən misala diqqət yetirək. Gördüyünüz kimi, yenə təkrar edirəm, hər hansı bir ədədi biz tam bölünmədikdə görürük ki, tam bölünmür. Belə riyazi ifadələr qalıqlı bölmə adlanır. Və bu qalıqlı bölmə zamanı mütləq hər zaman 2 ədəd alırıq cavabda. Birinci ədəd aldığımız dediyim qismətdir, amma natamam qismət biz onu adlandırıq. İkinci isə aldığımız qalan qismətdir. Gəlin biz 23-ü 4-ə bölmüşük indi hal-hazırda. Görək burada necə bu bölmə nəticəsində nə alınır. 23-dün axtarırıq elə bir ədəd, hansı ki 4-ə qalıqsız bölünür. Hansıdır belə ədəd? Əlbəttə 20. Riyaziyyatda biz cədvəli əzbər bilirik və buna görə də 20-nin 4-ə bölündüyünü biz bilirik. 20-ni 4-ə bölündükdə 5-ə bərabərdir və bu aldığımız 5 qismət natamam qismətdir və qalan qalıq isə 23-dən 20-ni çıxdıqda 3 qalır. Bu isə qalıq adlanır. Biz bu qalıqlı bölməni mütləq yoxlamalıyıq və düzgün böldüyümüzü ya düz bölmədiyimizi mütləq yoxlamalıyıq. Gəlin görək, belə bir indi öz ekranlarınızda düstur görürsünüz. A bərabərdir, B vurulsun, Q toplansın, R. Nə deməkdir bunların hər biri? A əlbəttə bölünəndir, gördüyünüz kimi yazılıb ekranlarınızda. A bölünəndir, B bölündü, Q
G natamam qismətdir, R isə qalıqdır və biz bunu yoxlamaq istədikdə 23-ü 4-ə böldüyümüz kimi, gördüyünüz kimi qalıq 3-dür və əksinə həmin o 4-ü vururuq 5-ə və üstünə qalan qalığı əlavə edirik, yəni toplayırıq. Doğrudan da aldığımız ədəd 23-ə bərabər olur. Bir şərt də vardı burada, o ki, mütləq qalıq həmişə böləndən kiçik olur. Növbəti misalda, daha doğrusu məsələdə, gəlin qırmızı papağa kömək edək və bərabər bunda olan ədədi, olan almaları daha doğrusu, 3 yerə ayırmaq lazımdır. Bunu biz müxtəlif yollarla hesablaya bilərik. Birinci növbədə biz 17-ni 5-ə bölməliyik və bildiyimiz kimi biz qalıqlı bölmə aldığımızı aydın aşkar görürük. Gəlin biz bu verilən məsələdə ədəd oxunun köməyi ilə bu məsələni həll edək. 0-dan 17-yə qədər çəkdiyimiz xəttə birinci biz 17-ni qeyd edirik, çünki ən böyük ədəd. Hal-hazırda odur və onu qeyd etməliyik. İndi isə 0-dan addımlarla 3 yerə bölməliyik. Hər addımımız biz bilirik 5-ə bərabərdir və beləliklə biz 3 addım irəli gedirik və qaldığımız nöqtə 15-ə bərabərdir gördüyünüz kimi və bu 15 ilə 17-nin arasında olan ədəd isə verilən məsələnin qalığıdır. Yəni, ayrı yolla da diqqət yetirsəz, aşağıda müxtəlif balaca şarlar verilibdir və biz bu şarları da dairəyə almışıq. Hər şarda 5-5 olmaqla 3 hissədən və axırıncı verilən 2 şar isə kənarda qalıb 5-lik təşkil etmir. Deməli, bu qalıqdır. Və yaxud sağ tərəfdə siz indi öz ekranlarınızda görürsünüz ki, qisməti necə tapmalıyıq, qalığı hesablamaq üçün və üçüncü sütunda isə bunu yoxlamalıyıq. Yenə təkrar etmək istəyirəm sizin üçün ki, biz mütləq ən kiçik tam bölünən ədədi tapmalıyıq və bu ədədi tapdıqda sonra isə ümumi ədəddən bu verilən tam bölünəni çıxmalıyıq. Beləliklə, qalığı tapmış oluruq. Gəlin, növbəti misala diqqət yetirək. Verilən ədədləri görürsünüz. Burada artıq 2, 42 bölünsün 5-ədir və cavabı da 8 olduğunu görürük. Amma diqqət yetirsək, biz indi burada qalığı bölməni, qalığı tapmaq üçün nə eləməliyik? Həmin o 42-dən tam bölünən ədədi çıxdıqda biz gördüyünüz kimi 42-nin altından 40 yazmışıq. Qalığın 2 olduğunu görürük və bunu qeyd etmiş oluruq. Qisməti gəlin bərabər oxuyaq. Bölənə vururuq və bölünəndən alınan cavabı mütləq çıxmalıyıq və çıxdığımız zaman qalığı tapmış oluruq. Növbəti misal məsələyə gəlin, bərabər diqqət yetirək və bu məsələni bir yerdə hesablayaq. Təxminə 42 səhifəli hekayələr kitabından gündə 9 səhifə oxuyur. O kitabı neçə günə oxuyub qurtaracaqdır? Gəlin, bir yerdə bu məsələni həll eləyək. Birinci növbədə gördüyünüz kimi 42-ni biz 9-a bölməliyik. Çünki təxminənin kitabında səhifələrin ümumi cəmini bilirik. Eləcə də təxminənin hər gün oxuduğu səhifələrin sayını da biz bilirik. 42-ni 9-a böldüyümüz zaman yenə biz nəyə axtarmalıyıq? Tam bölünən ən yaxın ədədi. Yenə vurma cədvəlinə müraciət edək. Hansı ədəd 9-a tam bölünür? Əlbəttə 36 bölünür 9-a tam və buna görə də biz 36-nı 9-a bölürük və qismətin 4-ə bərabər olduğunu görürsünüz. 42 səhifə dediyimiz kimi kitabda olan bütün səhifələrin ümumi cəmidir. 9 gündə oxunan kitabların səhifələrin sayıdır. 4 isə günlərin sayıdır. Yəni neçə günə bu hər gün 9 səhifə olmaq
şərtiyle bu kız təxminə kitab vərəqləri oxuyubdu. Və sonra isə 42-dən biz, həmin 42-dən biz çıxdığımız zaman 36-nı verilən qisməti də tapmış oluruq. Beləliklə, biz bu məsələni də çox asan yoldan hesablayıb, qalığı, natamam qisməti və qalığı da tapmış oluruq. Gəlin, indi verilən bu iki slayda diqqət yetirək və bunu biz əzbər öyrənməliyik. Nə yazılıb birinci sol tərəfdə? Sol tərəfdə qeyd olunur ki, qalıqlı bölmənin nəticəsi mütləq iki ədədlə ifadə olunur. Dediyimiz kimi, birinci natamam qismət və ikinci ədəd isə qalıqdır. Bu, mütləq yadda saxlanılmalıdır. Yəni, 13-ü 4-ə böldükdə gördüyünüz kimi 3 natamam qismət, 1 isə qalıqdır. İndi ikinci tərəfə diqqət yetirək, sağ tərəfə. Burada veriləni də diqqətlə oxuyaq. Nə yazılıbdır burada? Burada yazılıb qalıq, bu qaydadır, həmişə belə olur. Qalıq böləndən həmişə kiçik olur. Və gördüyümüz kimi doğrudan da verilən 1, 3-dən kiçikdir. Və bu da qaydadır və bunu yadımızda saxlamalıyıq. Biz bununla qalıqlı bölmənidən istifadə etdiyimiz zaman həmişə yadımızda saxlayırıq ki, həmin dediyimiz qalıq mütləq bölünəndən kiçik olun. Uşaqlar, gəlin belə bir misala diqqət yetirək. Məsəl üçün, verilən hal-hazırda 38 bölən bizə verilibdir, bölünən verilibdir. Amma gördüyünüz kimi, bölən nə məlumdur, bilmirik nədir. Bu zaman bizə deyilir ki, qismət 3, qalıq isə 2-yə bərabərdir. Belə verilən misalda, belə riyazi ifadədə biz böləni tapmaq üçün gəlin bu böləni bir hər hansı bir hərflə işarə edək. Məsəl üçün, mən bunu N hərfi ilə işarə etmişəm, amma bunu asan təsəvvür eləyək deyə mən belə bir çəkmişəm, 4 bucaqlılar, gördüyünüz kimi 3 dənə 4 bucaqlı çəkilibdir və hər birində verilən ədədləri mən qeyd etmişəm. Birinci 4 bucaqlıdır, düz bucaqlıda 38, 38 dedik nədir? Bölünəndir. İkinci böləndə nə məlumdur, bilmirik, ona görə də mən N hərfini yazmışam. Biz bilirik ki, qismət 3-ə bərabərdir, qalığın da 2 olduğunu görürük. Gəlin, biz indi verilən hal-hazırda ifadədən həmin o böləni tapaq. 38 bölünsün N bərabərdir 3, qalıq 2. Birinci növbədə, bütövlükdə biz bunu köçürdük. İndi 38-dən biz qalığı çıxmalıyıq. Niyə? Çünki rahat, daha asan tapaq bölünəni. Nədir? Hansıdır bölünən? Qalığı çıxdığımız zaman biz bölünənin nə olduğunu, hansı ədəd olduğunu aydın görəcək. 38-dən 2 çıxdıqda 36-ya bərabərdir. Deməli, bizim bölünənimiz əslində 36-dır. Həmin o 36-nı da biz 3-ə böldükdə 12-ni tapmış oluruq. 12 isə böləndir. 36-nı 12-yə bölsək, doğrudan da 3-ə bərabərdir və 38-dən isə 36-nı çıxanda həmin o dediyimiz 2 qalıq da qalmış olur. Beləliklə, biz bilmədiyimiz böləni, hərdən bölünəni nə verilməyib, hansı ədəd nə məlum olduğunu biz bu verilən sxemin köməyi ilə tapa bilərik. Mənə elə gəlir ki, siz artıq qalıqlı bölmənin nə olduğunu aydın təsəvvür edirsiniz və belə misalların, məsələlərin həllində çətinliyi çəkməyəcəksiniz. Bununla da mən sizinlə salamlaşmaq istəyirəm. Gələn görüşlərə qədər.